Alo. Merhaba, Bəli, bəli. mən çoxdandır deyirəm sizin kanalı müşahidə edirəm. Bəli. Alo. Deməli səs biraz gec gedir, başa Buyurun. düşdüm. Buyurun bey. Yəni deməyim odur ki, siz təzə Qurban Məmmədovun kanalı çıxanda mən fikir verdim ki, Qurban Məmmədov sizdən istifadə edib özünə çoxlu tamaşaçı yığa bildi. Bu günləri sizdə ən böyük problem o tamaşaçının çatışmamazlığıdır. Mən belə başa düşürəm. Bey, icazə verirsiniz, elə burada bir məsələyə toxundunuz, mən də ona bir cavab verim. Biz əgər şou yaratmaq istəsək, qısa müddətə biz minlərlə tamaşaçı yığarıq. Çünki insanlar şouya meyillidir. Gəlin sizə çox sadə bir misal deyim. Məhz Qurban Məmmədovun və digərlərinin təşkilatçılığı ilə Qarabağla bağlı, təsəvvür edin, Qarabağ kimi bir problemlə bağlı miting təşkil olunmuşdu. Siz izlədiniz Bizim mi? o bir idi. Siz izlədiniz mi Yəni ortada ne kadar adam gelmişti oraya? limit Siz bildiniz mi ne kadar adam gelmişti oraya? getirmişlikte. Tahımsını gördüm. Yani o tayinlesin bir şey görür. Böyle. Bilirsiniz niye beledim? Yo, məsələ agent de değil. La, məsələ agent məsələsi de değil. Məsələ ondan ibarətdir ki, bu cür kanallar insanları yatırmaq üçündür. İştirakçı yaratmaq üçün değil. Qurban Məmmədov digərlərinin işi məhz şov yaratmaqdır. Onu bununla toqquşdursun, bunu onunla dalaşdırsın. Bunun ona calasın, onu buna calasın, bunun dalınca bunları desin, onun dalınca bunları desin. İnsanlara da ne lazımdır? İnsanlara lazımdır adrenalin. Adam otursun, qoysun popkornu qabağında, açsın qurbanı, baxsın görsün ki bugün kim necə ifşa olunacaq, kim necə söyləyəcək. Həmin o adam heç zaman sabah əlinin hansısa bir daşın altına qoyub nəsə iş görmək istəməz. Əgər iş görmək istəyən olsa, o Qurban Məmmədova baxmayacaq. Bir daha deyirəm, o Qurban Məmmədova ona görə baxır ki, ona şou lazımdır. Mən qətiyyən Qurban Məmmədovuna hörmətə mindirmək fikrim var. Nə də ona baxıram, nə ona qulaq asıram. Mənim üçün o adam çoxdan yoxdur. Böyle. Yəni siz təzə çıxanda mən ona görə baxırdım. Aha. Yoxsa mənim Qurban Məmmədov adında bir xəstəliyim yoxdur. Mən baxmıram ona. Zəhləm də gedir onunla. Mənim deməyim odur ki, yəni siz şəxsən bax sizin kanalında, kanallarınızda Verin. belə deyək, tamaşaçıların sayını artırmaq üçün hansısa bir psixoloji fənlərdən, hansısa bir yəni canlı danışan insanlardan, nə bilim belə maraqlı insanlardan bəzi debatlar təşkil eləməkdən ibarət olsa, bir belə proqramlarımıza daxil olsa da yəni Verin. canlanma lazımdır sizin kanalda. Mən çox böyük bir Razıyam. belə Bey, razıyam sizden. mən Sizden haqlıyım böyle. baxıram bütün kanallara ki, insan çatışmır. Yani bakıcı çatışmır. Bize o şey mütləq lazımdır. Tamamıyla Bizim razıyam kanalımız sizden. lazımdır. Tamamıyla razıyam sizden. Benim için sabah o xalq səhifəsini keçdiyi şeyler mən baxmam. Prosta girirəm adicə bir like baxıram ki, bu hökumət qüvvələrinin, yəni trolların onlara yüz çatmasın. Onlar mənə heç zaman sana bilmir. Orada ağıllı bir söz demirlər. Ve o yani ben de bakıram, başa düşürüm, yaşım da azdır. Ben psikolojide çok okumuşam. Yani başa düşürüm insanlar neyini. Ancak sizin kanallara canlanma getirmek mütlak lazım. Çünkü geleceği doğrudan da suyla görüyorum. Tariflemek için demirəm bu dertiyen. Tez tez de tənqid de yazarım kanalımızda. Mesela için o mesela için de azlıkları mesela için beni reklam edemeyenin taraftarı değil mi? Onları öldüreyi, döyeyi, şöyle dedi yani yok. O yaşıyorlar, biz yaşıyorlar. Ondan da yaxşı yaşıyorlar. Hatta onlar hakkında sadece onların bir öğrencileri dövüyor. Baktı danışmıyor. Yani cəmiyyət bunu hazır dövüyor birincisi. İkincisi de bir müsəlman dövüktü olarak
birinci biz piyanoy kimi bayrağı qalxacaq, kəndi mütləq azdıqlar, reklamı ütələmək. Niyə? Dəymürüyor onlara, toxunmur. Kim onları neyini? Bu dəqiqə televiziya hamdanda yaxşıdırlar. Televiziya da onlardan doludur. Hər yer onlardan doludur. Axtarsız parlamentdə də onlardan xeyri tapacaqsınız. Yəni, bizim o narxat eləyən problemi odur. Bizim narxat eləyən yeganə problem şəxsən, bax, sizin oyancıların kanalına canlanma gətirməkdir. Ən vacib olan şeydir ya bu ya. Yəni, bunu həll eləmək olsa, çox şeylə həll olacaq. Bey, razıyam sizlə. Bunun həllinin ən sadə yolu nədən ibarətdir? Qoyun, gəlin sizə mən çox sadə deyim. Bunun həll etmə yolunun ən sadə yolu bir nəfər götürür. Məsələn, oyan necə gündəmi dəyişə bilir? Bugün deyir ki, Azərbaycanda İlham Əliyev nə qədər kadrları dəyişir. Bütün bu kadrların hamısı gündəm yaradır. Yəqin etiraz etməzsiniz buna. Əli Həsənovun işdən çıxarılması, Ramiz Mehdiyevin dəyişdirilməsi falan. Bunlar hamısı gündəm yaradır və bunlar böyük hadisələrdir. Təsəvvür edin, əgər sabah bir oyancı gedib Heydər Əliyevin büstünün başına baltanı endirsə, ora qum saatının şəklini çəkib baltanı Heydər Əliyevin alnına endirsə, bütün gündəm dəyişəcək, bütün millət bura axışacaq. Bir hadisə, kiçik bir hadisə, görün bütün gündəmi, bütün sistemi necə dəyişir. Və o dəhşətli bir effekti olacaq onun, belə bir hadisənin, belə bir şeyin. Amma bütün bunlar zamanla gələcək və gəlir də. Biz əvvəl başlayanda, dediyim kimi, bizə lap əvvəl təzə-təzə 20 nəfər insan baxırdı. Bugün bizə, bəli, bugün bizə 120 nəfər lider baxır. Biz bunu belə görürük və biz inanırıq ki, bəli, bunlar artacaq. Digər bir tərəfdən də bir məsələni də mən toxunum. Kanallarda göstərilən 1000 izləyici sayılarının böyük əksəriyyəti yalandır. Onlar xüsusi texniki vasitə ilə edirlər. Bu sizləri aldatmasın. Girin, həmin kanalların altındakı şərhlərə baxın. Baxıram, bilirəm, o şeylər mənə narahat elədir. Və yəni, mən tamamilə razıyam sizlə ki, sizin argumentinizlə də razıyam, sizin tənqidinizlə də razıyam ki, bəli, bu böyüməlidir, çox işlər görülməlidir, bu böyüməlidir. Böyümək üçün də... Bir dənə bərdi keçmək olsa, qalan şeylər sizdə çox yaxşı, çox asad gedəcək. Bəli, razıyam sizlə. Dediyimi şeyləri 6 ay eləyə bilərsiniz, 3 ay eləyə bilərsiniz. Amma sizə bu günləri kanalda baxıcılar sayını artırmaq lazımdır. Yox, razıyam sizlə və bununla bağlı işlər də gedir bizdə. Və düşünürəm ki, müəyyən dövrdən sonra insanlar çox şey görürlər artıq. Bəy, bunu da etiraf eləmək lazımdır. İnsanlar çox şey görürlər. İnsanlar artıq başa düşürlər ki, bizi tamaşaçıya çevirən kanallar hansıdır, bizi iştirakçıya çevirən kanallar hansıdır. Və o fərqi ayırandan sonra bizim böyük bir çətinliyimiz qalmayacaq. Biz də məhz bu fərqi ayırmağa çalışırıq insanlar ki, insanlar bu fərqi görsünlər ki, kanallar sizi tamaşaçıya çevirirlər, kanallar sizi iştirakçıya çevirirlər. Oyan sizi, məhz bu kanal sizi iştirakçıya çevirmək istəyir. Siz iştirakçıya çevirmədən heç bir dəyişiklik olmayacaq. Bəy, çox sağ olun zənginizə görə. Təşəkkür edirik sizə. Sağ olun. Sağ olun. Və bəli, bu problem var, biz bunu görürük və biz bunun həllində də maraqlıyıq və çoxlu işlər də görürük bundan bağlı. Amma bizdən asılı olmayan səbəblər də var. Bizdən asılı olmayan səbəblərdən biri də məhz biz dəyərləri, yəni bizim iki yolumuz var idi. Yol, birinci yol, bu dəyərləri tapdalamaq və bu dəyərləri tapdalayan insanlarla birlikdə hərəkət etmək, bu birinci yoludur. Və onda biz onların kanallarına çıxa bilərdik, onların kanallarından istifadə edə bilərdik. Bəziləri bunu məsləhət görürdü və deyirdi ki, tamam, siz siyasətçisiniz, siz strateji keçid etməyi bacarmalısınız. Amma bugün Azərbaycan xalqına siyasətçi lazım deyil. Bugün Azərbaycan xalqına səmimi, mübariz insan lazımdır. Millət artıq siyasətdən iyrənib. Azərbaycanda kifayət qədər siyasətçi var. Hansı ki, məhz bu hiləgərliklərlə məşğuldurlar. Biz onlardan biri olmaq istəmirik.
biz səmimi mübarizə qoymuşuq ortaya. Bu mübarizə ilə də davam edəcəyik. Heç zamanda bu zirzibilin bir hissəsi çevrilmərik. Ya bizimlə eyni dəyərləri paylaşacaqsınız, bizlə əməkdaşlıq edəcəksiniz, ya da ki, bizim dəyərləri paylaşmayacaqsınızsa, bizim dəyərlərimizi tapdalacaqsınızsa, bizim qabağımızda olacaqsınız. Nə qədər bu bizim işimizi geri salsa da, biz bu dəyərlər uğrunda mübarizə aparırıqsa, bu dəyərləri tapdalaya bilmərik.